biz istənilən halda stativ razılaşmanı imzalamırıq. Ona görə biz imzalasaq da belə, yəni o razılaşmanı, strateji əməkdaşlıq müqaviləsini imzalasaq da belə bizdə Gürcüstandakı kimi vizasız gediş-gəliş olmayacaq. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamı Emindir. Qonağım isə Humanitar Tədqiqatlar Cəmiyyətinin sədri, konfliktoloq Əvəz Həsanovdur. Əvəz bəylər Azərbaycanın Avropa İttifaqı ilə münasibətlərini, onlar arasında bağlanması gözlənən saziş və digər məsələlərə diqqət edəcəyik. Əvəz bəy, xoş gördük sizi. Xoş gördük sizi. Əvəz bəy, ötən ay bildiyimiz kimi Avropa İttifaqı Şərq Tərəfdaşlığı proqramı çərçivəsində bir neçə ölkəyə, o cümlədən Azərbaycan, Ermənistan, Gürcüstana yardım ayırdı. Bildiyimiz kimi Azərbaycana ayrılan yardım çox cüzidir, 150 milyon civarında idi təxminən. Bu məsələ Azərbaycan mediasında, sosial şəbəkələrdə çox ciddi müzakirə oldu və etirazlara səbəb oldu. Bax, maraqlıdır ki, Ermənistan həm Rusiya, həm də Qərblə münasibətlərini elə tənzimləyib ki, müharibədən sonra hətta yenidən dirçəlir, silahlanır. Biz Avropa İttifaqı ilə münasibətləri necə tənzimləməliyik ki, bizə bu sahədə əngəllər nədir? Yəni, çox sağ olun. Birinci, ona aydınlıq gətirim ki, deməli, Avropa Birliyi ilə, xüsusən Şərq Tərəfdaşlıq proqramının çərçivəsində Avropa Birliyi ilə Azərbaycan arasında hələ hansısa bir iki tərəfli müqavilə yoxdur. Yəni Ermənistan imzaladığı o həmin o strateji əməkdaşlıq müqaviləsi yoxdur. O yüzden də təbii ki Avropa Birliyinin indi Ermənistana ayırdığı pul bizə ayrılan puldan daha çoxdur. Çünki Ermənistan 2018-ci ildə Avropa Birliyi ilə deməli həmin o müqaviləni imzaladı, strateji əməkdaşlıq müqaviləsini imzaladı. Azərbaycan hələ indiyə kimi bu müqaviləni imzalamayıb və bu baxımdan da Avropa Birliyi bizə müqavilədən irəli gələrək ayrıla biləcək vəsaitləri hələ ayırmağa tələsmir. Qaldı bizim Avropa Birliyi ilə münasibətlərimizə. Təbii ki, Azərbaycan Avropa Birliyi ilə neft müqaviləsi ilə bağlı, yəni enerji təhlükəsizliyi ilə bağlı müqaviləsi var. Azərbaycan Avropa Birliyinin birliyi ilə bütün sahələrdə müqavilələri olmasına baxmayaraq həmin o assosiativ razılaşmaya qoşulmayıb. Azərbaycan demək olar ki, Ümumdünya Ticarət Təşkilatının üzvü deyil. Azərbaycan dərin və genişləndirilmiş ticarət əlaqələri müqaviləsinin üzvü deyil. Və bax, bu üç böyük sənədi imzalamamağımız bizim Avropa ilə demək olar ki, geniş Avropanın geniş maliyyə yardımına ümid etməyimizi biraz çətinləşdirir. Əsas səbəblərdən biri budur. Ancaq son vaxtlar qeyd olunur ki, Avropa İttifaqı ilə Azərbaycan arasında gözlənilən sazişin bağlanması üçün 90% şərtlər razılaşdırılıb. Sizin dediyiniz şərtlər də ağır şərtlərdir. Bu, sizcə geridə qalan 10%-i əhatə edirmi yaxşı? Yəni, doğrudan da Avropa Birliyi imkan verdi ki, ölkələr Avropa Birliyi ilə müqavilələri imzalayan zaman təbii ki, öz prinsiplərində irəli sürsün. Əgər biz baxsaq, görərik ki, Avropa Birliyi Gürcüstan, Ukrayna və Moldova ilə məhz Avropa Birliyinin irəli sürdüyü şərtlər daxilində assosiativ razılaşmanı imzaladı. Bütün Şərq tərəfdaşlığı birliyi ölkələri deməli, Ümumdünya Ticarət Təşkilatının üzvüdür. Azərbaycandan başqa. Və Avropa Birliyi onlara şərait yaratdı, imkan yaratdı ki, onlar bu müqavilələri imzalamaqla yanaşı Avropa Birliyi ilə əlaqələrini daha genişləndirsin. Misal üçün, viza məsələlərində, readmissiya məsələlərində Avropa Birliyi faktiki olaraq müqaviləni o üç tərəf assosiativ razılaşmanın, çünki Ermənistan da müqavilə imzalayıb, Belarusiya Avropa Birliyi ilə öz əlaqələrini demək olar ki, dayandırıb, Azərbaycan bu müqavilənin imzalanması mərhələsindədir. Yalnız Ermənistan fərqli müqavilə imzalayıb. Azərbaycanın imzalamaq istədiyi fərqdə bir müqavilə imzalayıb. Ona görə də yəni Avropa Birliyi şərait yaratdı ki, onlar öz təkliflərini də versin. Azərbaycan da bu şəraitdən istifadə elədi. Ermənistan bu şəraitdən istifadə elədi.
uzun müddət gecikdirdi. Hətta misal üçün imzalanması artıq elan olunan müqavilənin belə vaxtı dəyişdirildi. Yalnız 2018-ci ildə Sarkisyan hakimiyyətdən getməmişdən imzaladı. Və Azərbaycan da demək olar ki, təxmini əgər biz nəzərə alsaq ki, Azərbaycan Ermənistanın imzalayacağı bir müqaviləni imzalamaq istəyir. O zaman bəli 90%-dən çox razılaşmanın əldə olduğunu inanmaq olar. Söhbət burada nədən gedir? Azərbaycan demək olar ki, Ümumdünya Ticarət Təşkilatının üzvü deyil, ancaq Azərbaycan özünə qarşı münasibətləri fərqli tələb edir. Çünki Azərbaycan Avropanın enerji təhlükəsizliyində rol oynaya biləcək bir müqavilə imzalayıb. Avropa Birliyi ilə şərt tərəfdaşlıq proqramını imzalayan zaman. Yəni, Azərbaycan yeganə dövlət idi ki, şərt tərəfdaşlıq proqramı ilə bağlı həmin o razılaşmanı imzalayanda ayrıca sənəd imzalamışdı. Və bu da Azərbaycanın üstünlüyü deməkdir. Biraz onun rolunu artırmışdı. Ancaq bizim Ümumdünya Ticarət Təşkilatına üzv olmamağımız və o dərin genişləndirilmiş iqtisadi ticari əlaqələr müqaviləsini imzalamamağımız təbii ki, bizdə beynəlxalq korporasiyaların, o şirkətlərin Azərbaycana axınını biraz çətinləşdirir. Azərbaycanda monopoliyanın demək olar ki, aradan qaldırılmasına çətin rol oynayır. Azərbaycana investisiya axını baxımından bir qədər çətinliklər törədir. Ona görə, yəni, Ermənistanla müqayisədə bizim vəziyyətimiz gələcəkdə bu müqabiləni imzalayacaqsa, təbii ki, fərqli yenə fərqli olacaq. Yenirəm, biz bir məsələdə üstünük, xüsusən enerji təhlükəsizliyi məsələsində üstünük, ancaq bəzi məsələlərdə bizim ölkəmiz Avropa Birliyi ilə hətta Ermənistanın imzaladığı şərtlər daxilində müqabiləni imzalamaq istəmir. Ona görə müəyyən məsələlərdə biz üstünük, müəyyən məsələlərdə bizdə çətinliklər var. O baxımdan da, yəni, Ümumdünya Ticarət Təşkilatının üzvü olmamağımız bu çətinlikləri yaradan əsas amillərdən biridir. Niyə qeyd etdiyiniz kimi Ümumdünya Ticarət Təşkilatına üzv olmaq istəmirik və yaxud sizin qeyd elədiyiniz digər şərtlərə əməl etmək istəmirik? Ümumiyyətlə, Ümumdünya Ticarət Təşkilatına üzvülük son zamanlar onu deməyə əsas verir ki, bəzi dövlətlər çox tələsdilər Ümumdünya Ticarət Təşkilatının üzvülük. Bəzi dövlətlər öz bazarlarını gözlədilər. Təbii ki, Ümumdünya Ticarət Təşkilatına üzvülük o deməkdir ki, Azərbaycan o Ümumdünya şəbəkəsi var, yəni ticari şəbəkə var da. O şəbəkənin bir üzvünə çevrilməklə yanaşır. Azərbaycan bazarı da həmin o Ümumdünya Ticari Şəbəkənin demək olar ki, bir tərkib hissəsinə çevrilir. Yəni, Azərbaycan bazarının qorunması baxımından hökumət bunu edirdi. Bizim Ümumdünya Ticarət Təşkilatına üzv olmağımızı əngəllənirdi uzun müddət. Ancaq onu da nəzərə almaq lazımdır ki, Azərbaycan elə bir ki, əgər Moldova kimi dövlət, Ermənistan və yaxud Ukrayna kimi dövlət Ümumdünya Ticarət Təşkilatına üzv olmaqla investisiyaları həmin o dövlətlərdən cəlb edirsə, Azərbaycan biraz fərqli olaraq özünün nefti olduğu üçün, özünün maliyyəsi olduğu üçün həmin investisiyanı ölkəyə qəbul edib, ölkədə monopoliyanın, nə bilim, şirkətlərin, böyük korporasiyaların bura bazara daxil olub, Azərbaycanın daxilindəki məmurların dediyi kimi kənd təsərrüfatı və yaxud nə bilim, sənaye malları bazarının sıradan çıxarılmasına imkan vermirdi. Yəni, bunun müsbət və mənfi tərəfləri də var. Ancaq indi dünya qloballaşdıqca, mənfi tərəflər daha çox nəzərə çarpır. Biz indi belə baxanda Ümumdünya Ticarət Təşkilatının üzvü olmasaq da dünyanın böyük şirkətləri Azərbaycanda müəyyən yatırımlar edirdilər. Məsəl üçün neft şirkətləri var burada, neft istehsalı ilə məşğul olan şirkətlər var. Nə bilim, hətta böyük korporasiyaların burada nümayəndələri var. Yəni, Azərbaycan təbii ki, öz bazarını qorumaq üçün bu edirdi. Ancaq indi... Düz üstəyəm, Əvəz bəy, bazarı qorumaq deyəndə nədən söhbət gedir konkret olaraq? Bazarı hansı şərtlər daxilində, bazarı kimdən qoyurlar? Bilirsiniz necədir? Bə, elementar bir misal deyimiz. Daq ki, bugün Azərbaycan kəndlisinin imkanı var ki, öz məhsulunu, kartofunu, daq ki,
bazarda, Bakının bazarında sata bilsin. Ümumdünya Ticaret Təşkilatına üzvlük o deməkdir ki, sabahları Bakıda, Belarusiyadan, Polşadan, nə bilim, biz məhsulu bu Bakıda o qədər böyük demələr ki, şirkətlərin şəbəkələri, mağazaları açılır ki, Azərbaycan artıq öz məhsulunu istehsal etməkdə ucuz mal gəlir təbii ki. Azərbaycan artıq öz məhsulunu istehsal etməkdə maraqlı olmaya bilər. Yəni yenidən dövlət üçün niyə maraqlı olmaya bilər? Yaxşı məhsul istehsal edilsin, həmin məhsul Azərbaycan da Avropa ölkələrinə ixrac etsin. Bəli, bizim Avropa Birliyi ilə deməli 5000 adda məhsulu Avropa bazarına çıxarda bilmək şansımız var. Yəni Avropa Birliyi bütün şərt tərəfdaşlığı ölkələrinə bu şansı tanıyıb. 5000 adda kənd təsərrüfatı məhsuludur. Bizim hansı məhsullarımız Avropa bazarına girə bilir indiki zamanda? Misal üçün, mən Almanya'da oluram, digər ölkələrdə oluram, görürəm, bəli, Azərbaycanın, tutaq ki, bizim tarlanın, bostanın, qaz granatanın məhsulları var. O məhsullar türklərin mağazalarındadır. Tutaq ki, Almanyanın böyük şəbəkələrində, o mağazalar şəbəkəsində deyil. Yəni, bizim hansı məhsulumuz sabahları bu Avropa bazarına girib orada təsdiq olunur. Bu çox ciddi məsələdir. Bu həm də özünə güvəni olmayan bir hökumət demək deyilmi ki, normal məhsul istehsal edib xaricə çıxara bilməyəcək. Ona görə də Ümumdünya Ticarət Təşkilatına üzv ola bilmir. Yox, yenidirəm. Yəni bir hökumətin burada əsas yayınmasının səbəbi o idi ki, hökumət demək olar ki, Azərbaycanda böyük şirkətlərin gəlib Azərbaycanda ayaq açmasından ehtiyat edir. Yəni bu nə deməkdir? Bu o deməkdir ki, onda gələn Azərbaycanda azad biznes mühiti yaradılsın. Yəni burada Azərbaycanda artıq məmurların şirkətləri o böyük şirkətlər tərəfindən udulacaq. Yəni belə desək, konkret monopoliyaya xidmət edən bir addımdır. Bəli, azad bazar, azad ticarət olan yerdə monopoli olmur. Monopoli olmur, tarif şurasının qərarı olmur. Orada azad rəqabət var. Yenə deyirəm, sabahları bizim üçün hansısa bir süd məhsulunu Almaniyadan almaq ucuz başa gələcək. Nəinki öz kəndçimizdən almaq. Bəzi ölkələr, türklərin bir sözü var, doğallığı qorumaq istəyir. Yəni, doğallığı qorumaq, təbiiliyi qorumaq, bio məhsulu qorumaq üçün bəli, Dünya Ticarət Təşkilatına və yaxud, yəni Dünya Ticarət Təşkilatı sadəcə bir brenddir, yəni bir çətir donun altına girilir. Böyük şirkətlərin Azərbaycanda şirkət açıb və yaxud xüsusən təhlükəsizlik ərzaqla bağlı məsələlərdə və yaxud nə bilim, bu məsələləri öz nəzarəti altına götürməsi bu doğrudan dövlətin təhlükəsizliyi üçün bir ciddi çağırışdır. Misal üçün, dövlət özü maraqlı olmalıdır ki, vətəndaşların ərzaqla təminatını özü etsin. Hətta onun məhsulları, demək olar ki, vətəndaşlar üçün keyfiyyətsiz görsünsə də belə, hələ bilinmir. Yəni, misal üçün, bizim vətəndaşlarımız ən azı Azərbaycan məhsulunu, qatığını burada yiyəndə iyi hiss eləyir. Hiss eləyir ki, burada nəsə bir qatıq iyi var. Ancaq onlar o Avropada istehsal edilən məhsulu dadmayıblar. Yəni, orada tamam fərqli bir şey var. Yəni, çox keyfiyyətlidir. Yox, keyfiyyət baxın, bizdə bir qədər təbiilik qorunur. Misal üçün, bizim hətta bazarlarda zədələnmiş, qurtlamış, nə bilim, ləkəli almalarımızla Avropada bazarlarda satılan gözəl almalar arasında yerlə göy qədər fərq var. Yəni, təbiilik baxımından. Bəzi Avropalılar bəzən deyirlər ki, biz çox istərdik ki, biz Almaniyada yaşayaq. Mənim bir tanışım o mənə demişdi, mən Almaniyada yaşayım, ancaq Belarusiyanın məhsullarını yeyim. Təsəvvür edirsiniz. Yəni, təbii məhsullar. Bəli. Yəni, Avropada təəssüf ki, hər şey konveyerlə olduğu üçün, hər şey, yəni orada təbiiliyi ilə süniliyin arasındakı itib o məsafə. Bizdə isə yenidirəm, mən bu günləri küçüyə çıxıb, hansısa rayonun kəndindən gələn almanı yiyə bilərəm və əminəm ki, bu təbiidir. Buna gübrə verilibsə də bu torpaqda bitir. Bu, nə bilim, pomidor kimi bunu
turbanın içinde, suyun içinde, dermanın içinde büyütmüyorlar. Əvəz bəy, əgər deyildiyi kimi bu saziş 90% razılaşdırılıbsa, ilin sonuna kimi bu saziş imzalana bilərmi? Ancaq onu da deyim ki, özünüz də bilirsiniz ki, ötən illərdə bu dönə-dönə qeyd edilib ki, hər dəfə bu saziş 90% razılaşdırılıb, imzalanacaq. Bu deyilən sözdə heç bir əhəmiyyət kəsb etmir, saziş imzalanmıyor. Bəli, bu burada bir məsələ də var şuanla. Yəni, Azərbaycan 2020-ci il noyabr ayında müharibədən sonra əli qolu açılıb. Yəni, Avropa Birliyi ilə Azərbaycanın imzalamaq istəmədiyi müqavilənin əsas prinsiplərindən də biri ondan ibarət ki, Avropa Birliyi Azərbaycanın ərazi bütövlüyünü Ukrayna, Gürcistan və Moldovanın ərazi bütövlüyü qədər türklər demiş ki, net qoymurdu. Yəni, biz hətta, misal üçün, Avropa Birliyinin sənədlərinə də baxırdıq. Orada Ukraynanın, Moldovanın, Gürcistanın ərazi bütövlüyü məsələsi çox konkret qeyd olunurdu. Qarabağ məsələsindən gələndə belə çox, belə bir baş alladıcı bir cümlə olurdu. Yəni, burada nə Ermənistanı narazı salmaq istədilər, nə də Azərbaycan. Yəni, iki başlı olurdu. Bəli. Bu məsələdə Azərbaycan artıq istədiyinə nail olub. Avropa Birliyi qarşısı, Avropa Birliyinin Azərbaycanın ciddi iradlarından biri də buydu ki, mənim imzalacağım müqavilədə, çünki mən o sənədlərin hamısını çox gözəl oxumuşam, bilirəm, əzbər bilirdim. Mənim imzalacağım müqavilədə mənim ərazim, sərhəddim, misal üçün indi işğaldan azad olunmayana qədər argumentlərimiz başqadır. İşğaldan azad olunandan sonra argumentlərimiz başqadır. Yəni, bunu şərt kimi qoyurdu və bu şərti də Avropa Birliyi üstörtülü başqa cür yoxdur. İndi Azərbaycanın mənə gəlir ki, şansı var, alına açıqdır daha doğrusu. Avropa Birliyindən çox rahat bu sənədi imzalaya bilər bu prizmadan. Mənə gəlir ki, o Avropa-Azərbaycanın Ümumdünya Ticarət Təşkilatının üzvü olması və yaxud nə bilim, vizalarla bağlı məsələlər, digər məsələlər, Azərbaycan bunu eləyir artıq. Misal üçün, mən sizə deyim ki, readmissiya ilə bağlı Azərbaycan öz öhdəliklərini yerinə yetirən ölkələrdən biridir. Misal üçün, Azərbaycandan kənara gedən insanların geri qaytarılmasını üçün çoxlu iki tərəfli belə bir müqavilələr həyata keçirilir. O, viza məsələlərində də, yəni bizdə də sadələşdirilib. Sadəcə bizdə vizasız gediş-gəliş hələ tam yox. Gürcistan səviyyəsində deyil ki? Yox, Gürcistan, heç Ermənistanda da vizasız yoxdur, biləsiniz. Biz sabahları Ermənistan imzaladığı müqavilə oxşar. Müqaviləni imzalasaq, bizdə yenə Gürcistan səviyyəsində olmayacaq. Yalnız 3 dövlət, Gürcistan, Moldova və Ukrayna həmin o vizasız gediş-gəlişə malikdir. O da assosiativ razılaşmanı imzaladığına görə. Biz istənilən halda assosiativ razılaşmanı imzalamırıq. Ona görə biz imzalasaq da belə, yəni o razılaşmanı, strateji əməkdaşlıq müqaviləsini imzalasaq da belə, bizdə Gürcistandakı kimi vizasız gediş-gəliş olmayacaq. Strateji əməkdaşlıq sazişinlə assosiativ sazişin fərqi nədir ki, biz məsələ onu imzalasaq, Gürcistan kimi Avropaya istədiyimiz kimi vizasız gelib gələ bilməyəcək? Yəni, assosiativ razılaşma Avropa Birliyi tam inteqrasiyanı nəzərdə tutur. Yəni, burada üzvülük deyil, bu tam inteqrasiyadır. Strateji razılaşma isə üzv dövlətlə Avropa Birliyi ölkələri arasında müəyyən qədər müzakirə olunub və müəyyən qədər maraqların qoruya bilən sənəddir. Yəni, assosiativ razılaşma, Azərbaycan əgər assosiativ razılaşmaya getsəydi vaxtında, təbii ki, bizdə iki siyasi, geosiyasi proseslər bəs tərkli olacaqdı. Buna görə Azərbaycan hökuməti tələsmədi və buna getmədi. Bizim Qarabağ məsələsinin həll olunmaması baxımından, Rusiyanın bizə agresiyası baxımından çox ciddi problemlər yaşaya bilərdik. Yəni, biz bunu Gürcistanın da timsalında gördük, Ukraynanın da timsalında gördük. Yəni, Moldova təbii ki, o qədər ciddi müqavimət göstərmirdi. Ancaq hər iki dövlət müqavimət göstərdi və biz gördük ki, Rusiya bunlar etdi. Yəni, bu baxımdan strateji əməkdaşlıq müqaviləsi dövlətin mənafeyini qorumaq baxımından heç də zəif sənəd deyil. Yəni, belə çıxır ki, strateji əməkdaşlıq sazişini imzalayaqsa, Rusiya Azərbaycana mani olmayacaq.
Təbii ki, artıq biz Rusya ilə dil tapmışıq belə baxımdan. Yəni biz Rusiyanı neytrallaşdırmışıq daha doğrusu. Azərbaycan Rusiyanı Dağlıq Qarabağ məsələsində neytrallaşdırdı. Ancaq bir şey var ki, Azərbaycan Türkiyənin partnerudur və Türkiyə NATO-nun üzvüdür. Baxmayaraq ki, Türkiyə Avropa Birliyinin üzvü deyil, ancaq Avropa Birliyinin etibar elədiyi bir dövlətdir və biz faktiki olaraq Rusiyanı neytrallaşdırıb Qarabağ məsələsini həll etdik. Təbii ki, Rusiya sülh məramları bölgəyə gəldilər və biz də bu məqamdan istifadə edib Türkiyəni də bura gətirdik ki, ən azı nəzarəti olsun üstündə. O baxımdan təbii ki, biz tutaq ki, sabah strateji əməkdaşlıq müqaviləsini imzalasaq, Rusiyanın bizə aqressivliyi o qədər olmayacaq. Yəni bilirsiniz ki, oktyabr ayında Brüsseldə Avropa Birliyinin sammit olacaq. Yəni ola bilsin ki, bizim müqaviləmizin də həmin sammit ərəfəsində imzalanması məsələsi ortada olsun. Və eyni zamanda bilirsiniz ki, deməli, Bidenin, ABŞ prezidenti Bidenin iştirakı ilə demokratiya forumu olacaq, sammit olacaq. Yəni orada da ola bilsin ki, artıq Azərbaycan müəyyən bir təkliflər, fikirlər versin. Yəni xüsusən müharibədən sonra Azərbaycanın əli qolu açıqdır. Azərbaycan çox şey edə bilər. Əvəz bəy, deyirsiniz ki, biz Rusiyanı neytrallaşdırdıq, Qarabağ məsələsini həll etdik. Ancaq son vaxtlar görünən mənzərə onu deməyə səs vermir. Çünki özünüz də bilirsiniz ki, hər gün atəşkəs pozulur, müharibə bitib demək doğru olmazdı məncə. Rusiyanın Ermənistanın silahlandırmasını da ölkə rəhbərliyi səviyyəsində aşkar deyilibdir. Yəni bu halda bax, Rusiya bizə bu assosiativ sazişi imzalamağa necə imkan verəcək? Deyirsiniz ki, çox aqressiya göstərməyəcək. Onu da deyim ki, yer gəlmişkən siz özünüz də bilirsiniz ki, Rusiya imperiya iddialarından əl çəkmir, daha doğrusu Putin. Yəni bu halda bizə buna imkan verəcəklərmi? Yəni onu qeyd edeyim, birinci münaqişə ilə bağlı onu qeyd edeyim ki, bəli, Rusiya bölgədədir. Rusiya kifayət qədər çalışır ki, prosesi nəzarət etsin. Çünki sülh məramları buradadır, yəni Rusiyanın sülh məramları bölgədədirsə, o bölgənin də sabitliyinin cavabdehliyi Rusiya özlərinə götürür, daşıyır və Rusiya və hətta o ATƏT-in digər Minsk qrupu həmsədrlərinin təkidlərinə baxmayaraq o sülh məramlı missiyanı onlarla bölüşmək fikrində deyil. Ancaq Rusiya Ermənistanın tam ağası deyil. Yəni Rusiya, bilirsiniz ki, təbii ki, Ermənistan Rusiyanın maraqları çərçivəsində hərəkət eləməyə çalışır. Ancaq Ermənistan baş naziri o müxtəlif variantlarda oynamağı sevir. Onun Avropa Birliyi ilə təmasları var, eyni zamanda müqaviləsi var. Onun Rusiya ilə təhlükəsizliyi ilə bağlı müqaviləsi var. Yəni ona görə Ermənistanı nə Ermənistanın heç də biz də Ermənistanın ağası deyilik ki, yəni biz Ermənistana nə göstərək onu eləsin. Də? Yəni Ermənistan təbii ki, müharibəni uduzub, vəziyyətdən çıxış üçün yollar axtaracaq və bu yolları tapdıqca elə bir ki, gərginliyi artırmağa çalışacaq. Və bu gərginlik, indiki gərginlik bilirsiniz nədən daha çox nəyə xidmət edir? Biz ölkə olaraq Ermənistanın üzərinə dirənmişik ki, bu sərhədlərin bölünməsi, müəyyənləşdirilməsi, demarkasiya və demarkasiya məsələsini həll eləsin. Ermənistan bunu getmək istəmir. Və getmək istəmir nəyə görə bunun demək olar ki, Ermənistanı edir etmir. Yəni bu onun öz marağıdır. Əvvəl biz onu demək olar ki, çətin vəziyyətə salmışdıq. Müharibədən dərhal sonra Ermənistan istənilən razılığa gedirdi, şərtə gedirdi. İndi Ermənistan biraz dirçəlir və Ermənistan baş naziri də müəyyən qədər vəziyyəti nəzarət eləməyə çalışır və çalışır ki, bu delimitasiya prosesi biraz gec geçsin. Çünki delimitasiya nə deməkdir? Yəni əgər Ermənistan doğrudan da bizim sərhədimizi tanıyacaqsa, onda münaqişə daha bitdi. Yəni Ermənistan bu vaxt tutmaq üçün, həm də bu müəyyən bir ümidlərini doğrultmaq üçün o bu prosesdə çalışır ki, ləng gedən bir yolu seçsin. Ona görə mənə gəlir ki, Rusiya
Ermənistanın nazınla oynayacak halda da değil. Yani Ermənistan burada Rusya'nın oynasın, orada Avropa Birliği'nin oynasın veya bu zaman keçdikcə biz görəcəyik ki, doğrudan da Ermənistan öz mövqelərində dinç yanaşı yaşamağa üstünlüğü daha çox artacaq. Avropa Birliği'nin istəyi də budur. Hətta görürsünüz ki, Avropa Birliği'nin komissarı öz təklifini səsləndi, göndərdi hər iki tərəfə ki, biz sərhədlərin delimitasiya və demarkasiyasında Ermənistan və Azərbaycana kömək eləməyə hazırıq. Nə deməkdir? Yəni artıq onlar da barışıblar ki, bu sərhədlərin müəyyən olunması prosesi bitsin. Ermənistan öz sərhədində, Azərbaycan öz sərhədində, indi Dağlıq Qarabağla bağlı məsələ hələ uzun müddət ola bilsin ki, həll olunmamış qalsa da belə. Ancaq öz sərhədlərində bu Avropa Birliyi ilə əməkdaşlıq eləsinlər. Nə Azərbaycanın Avropa Birliyi ilə bu baxımdan iddiası olsun, iradə olsun, nə də Ermənistanın aşırı gözləntisi olsun. Mənim sualımın son hissəsi fərqli istiqamətdədir ki, yəni ki, Rusiya Azərbaycanı KTMT-yə, Avrasiya İttifaqına üzv etməyə çalışır. Bax, Rusiya imkan verəcək həm bizə ki, biz Avropa İttifaqı ilə o qeyd olunan asosiativ sazişi imzalayaq. Yenidən, Rusiya Azərbaycanı KTMT-də tam olaraq görmək, demək olar ki, ümidində olsa da, Azərbaycan Rusiya belə şans verməyib. Baxmayaraq ki, çoxlu fikirlər səsləndirilir, çoxlu demək olar ki, Azərbaycan həmin demək olar ki, koalisiyada deməli müşahidəçi qismində iştirak etməyə edəcəksə belə gələcəkdə, halbuki biz hələ bunu tam olaraq görməmişik. Bu Azərbaycanın o koalisiyada iştirakı, üzvülüyü demək deyil. Yəni KTMT-yə Pakistan, Türkiyə, belə Suriya belə maraq göstərir. Yəni bu qeyri-real bir şeydir. KTMT özünü doğrultmayacaq, indi bir yola gedir. Ona görə bizim Avropa Birliyi ilə imzalaya biləcəyimiz sazişə Rusiyanın ciddi təpkisi yoxdur. Yəni Rusiya tutaq ki, bizə təpki göstərsə, bizə yumruq göstərsə ki, yox, siz ora getməyin, o müqaviləni imzalamayın. Azərbaycan Rusiya sülh məramlarını 5 ildən sonra o istənilən halda bunu edə biləcəksə, Azərbaycan bu prosesi tezləşdirib Rusiyanı buradan çıxartmaq üçün hər şey edəcək. Yəni Rusiya Azərbaycanla münasibətləri körləmək fikrində deyil. Rusiya Ermənistanla da münasibətlərini körləmək fikrində deyildi. Sadəcə Ermənistanda Paşinyanın hakimiyyətə gəlişi Rusiyanın o stabil planlarını pozurdu. Ona görə Rusiya Ermənistanı cəzalandırmaq qərarına gəldi və biz də həmin o cəzalandırmadan istifadə etdik. İndi bizim KTMT-dən belə aşırı gözləntilərimizin ki, cəmiyyəti ki, heç maraq yoxdur. Mən dövlətin orada ciddi marağını görmürəm. Bizim marağımız yoxdur, Əvəz bəy. Yox, Rusiyanın. Rusiyanın bizi ora çəkmək marağı sözsüzdür. Rusiyanın bizi ora cəlb etməsi üçün çox şey edilib. Əvvəldən, yəni ki, biz hətta MDB-ni belə inkar edirdik də. Yadınıza gəlir, Quam var idi. Bəli. Quam Azərbaycanın faktik olaraq təşəbbüsünlə yaradılmış Rusiyaya qarşı olan bir qurum idi. Yəni biz inkar edirdik, MDB-ni inkar edirdik. İndi biz belə olan halda, özümüzü rahat hiss etdiyimiz halda biz gedib KTMT-yə nəyə görə qoşulmalıyıq? Bizim KTMT-nin kimdən müdafiə eləyəcək? Ermənistanla, misal üçün. Gürcistan bizə hücum eləyəsi deyil. Çünki Gürcistan Türkiyənin partneridir. Bizə hücum eləyə biləcək Ermənistandır. Rusiya bizə hücum eləyəsi deyil. Yəni, Rusiya da o qədər də ağlını itirməyib. Yeganə bizə hücum eləyə biləcək dövlət Ermənistandırsa, biz Ermənistanı neytrallaşdırmışıq. Türkiyə burada var, yəni Şuşa bəyannaməsi var. Şuşa bəyannaməsi olandan sonra KTMT-nin nə ehtiyacı var? Yəni, mən söhbət bundan gəlir ki, yəni KTMT boş şeydir. Çox sağ olun, Əvəz bəy, təşəkkür edirəm. Sağ olun, Allah kimi olsun.